Və hansı ibadətlər də olar? Məsələn, ibadətlərdən biri mən sizə deyirəm. Sədəqə. Sədəqə çıxartsın gün ərzində, Allah sənin ömrünü uzadar. Tutaq ki, 60 yaşında dünyanı dəyişməliydin, 65-də dəyişərsən. Nəvənin ki, toyun görmək istəyirdin, onu da görərsən. 65. Sədəqə. Və xüsusilə hədisdə gəlib gizlin sədəqələr. Çalışın bəzi sədəqələri bizi gizlin edin. Heç kəs bilməsin. Yanındakına ver, get o filan kəsə çatdırdın. Mənim adımdan demə ki, filan kəs göndərdi. Gizlin sədəqələrimiz olsun. Heç kəs bilməsin. Elə-elə Allah bilsin sən. Bunu ki, qura bildin, Allahın işi bilirsən nədir? Sən gizlətdin, açacaq. Axır ya burada açacaq, ya qiyamətdə. Çünki gizlətmişdin. Hey, örtdün, bastırdın üstün ki, görünməsin, Allah axır gətirib çıxartacaq. Deyəcək, bax, məndən bu əməl eləmişdi. Onun ləzzəti başqa şeydir. Mən istəmədim, öz açıldı. Ləzzət başqa bilirsən nə mənada. Yəni, Allahın o insanla olan alqı-satqısı. Çox maraqlıdır bu. Allah deyib, belə eləyim. Gizlin sədəqə. Və hədis belə buyurur, kim gizlin sədəqə versə, Allah ondan fəqirliyi götürər, fəqirliyi gedər. Allah ömrün artırar və yədfəani ən səbəinə məqtətə suin. Allah deyir, ondan 70 dənə pis ölüm uzaqlaşdırar. 70 cür pis ölüm. Bəzi ölümlər var, axı, pisdir. Adam elə ölməsin gərək. Məsələn, birini deyim sənə. Ramazan ayında oruc tutmur, bu heç. Amma içki də içir. Allah da mələyin göndərir, get canına. Ramazan ayında içki içə canına alır. Çox pis ölümdür. Dəhşət ölümdür bu. Qibət eləyir. Qibət eləyən yerdə sözün tamamlamamış Həzrəti Əzrail başını üstün kəsir, canını alır. Çox dəhşət ölümdür. Allah uzaq eləsin belə ölümdən. Gözü naməhrəmə baxa-baxa maşın vurur, öldürür. Var, çox pis ölümlərdir. Bilmək olmaz da necə olacaq aqibət. Amma deyil, sədəqə ver, ömrünü uzaldaram. Belə ölümlərdən səni uzaqlaşdırıram, bu bir. İkinci buyurur, İmam Sadiq əleyhissalam buyurur, Nəuzu billah min zunubilləti tuaccilul fina. Deyir, ilahi, sənə pəna aparıram. O günahlardan ki, o günahlar ölümü tezləşdirir. Hansı günahlardan? Onlardan birini mən deyirəm. Buyurur, tərkül bir, yaxşı əməli tərk eləmək. Elə bil, bir nəfərə borc vermişsən, filan kəsə borc vermişsən, yaxşı əməldir də. Bir nəfər səni aldadıb, iki nəfər səni aldadıb. Başqası qapı döyür, deyirsən, mən verməyəcəm, söz vermişəm, and içmişəm, Allaha ki, verməyəcəm. Niyə? Aldadırlar məni. Bu olmaz, yaxşı əməli tərk eləmək olmaz. Yaxşı əməldir bu əməl. Araşdır, sonra ver. Çətinliyi də qoyma onu. Onlar bir dövür gələr, düşər insanı vəziyyətə. O da qapı döyər. Deyərlər, vermirəm. Niyə? Çünki məni aldadırlar. Həmən sözü qaytırarlar buna. Zamanı belə fırranır axı. Bir gün belədir. Yəumun lək və yəumun əleyk. Bir gün sənə üz tutur, bir gün səndən üz çevirir bu zamanı. Ya məsələn, yaxşılıq eləyir, görür qədir qiyməti yoxdur. Sağ ol deyəni yoxdur. Deyir, bundan sonra yaxşılıq eləməyəcəm. Niyə eləməyəcəksən? Onsa qədir qiymətimi bilən yoxdur. Qədir qiymətimi Allah bilsin. Qutardı. Nə rahatsan? Yaxşı əməli tərk edəsə insan, ölümü tezləşər. Bu iki. Üç buyurur. Kufrul ihsan. Bir nəfər sənə yaxşılıq eləyir, səndən uzaq olsun. Bunun müqabilində insan ona pisliyə eləyir, küfr eləyir yaxşılığın müqabilində. Belə insanlar yoxdur məgər.
Ürəyvi verir sənə ona, ürəyvi. Bağrıva basır sənə ona. Gedər başqa yerdə danışar ki, bunun mənə işi düşmüş deyənə bağrına basır. Bunun məqsədi var, özünü mənim yanımda yaxşı eləmək istəyir. Ona görə, kufrul ehsan, vücudu xaraba gündədir ona görə. Yaxşılıq bilmir bu adam. İki əlivi bal elə, xeyir yoxdur. Başa düşmür yaxşılıq. Bunun da bir həddi var. O ki, başa düşmədi ən ahir həddə əlaqəni saxlayırsan, deyirsən sağ ol. O da başa düşür ki, bizim buna ehtiyacımız yox idi. Bizim ehtiramımız Allah xatır idi. Dərk eləyir onu, ondan sonra ki, qayıdır, gəlir, hə, onda yaxşılıq edirsən. Bunu da ona görə edirsən ki, bu başa düşsün ki, pis əməl eləyir. Kufrul ehsan. Dörd buyurdu, Vəl-bəğiyyü ələn nas. İnsanlara zülüm eləmək. Zülüm. Kim ki zülüm eləyir, Allah özü deyir ki, ömrün azaltsan. Olmaz. Ona incidir dilinlə. Öz aləmində hazır cavabdır. Öz aləmində. Başlayır elə sözlər deyir. Elə də fikirləşir, qəşəng deyir. İnandırıram səni ki, o qarşındakı istəsə 110-dan artıq deyər ona. Amma saxlayır, yığır. Deyir, hər şeyin vaxtı var. Bu anla öz aləmində başqa cür fikirləşir. Bu elə bilir, bu dedi cavab gəlmədi. Bu elə düşünür. وَالْبَغْيُ عَلَى النَّاسِ İnsanlara bir nəfər zülüm eləsə, zülümdə ola bilər, insan böhtan atır, insan qeybətin edir kiminsə, insan kiməsə başqa növ zülümlər eləyir, fərqi yoxdur, məsxərə eləyir kiminsə, ələ salır. Bunlar zülümdür ya, ömür gedir ha, ömrü alırlar bizdən ha. O ömür ki, ölənə yaxın bəzi insanlar deyər, heç olmasa 5 dəqiqə, 3 dəqiqə verin də mənə, biraz verin mənə, deyərlər, qutardı. Onu verir, illərin verir. Zülüm olmaz. Altıncı, beşinci buyurdu, məsumlar, ömrü azaldan əməllərdən yalan danışmaqdır. Yalan çox böyük günahdır. Mənə bilsən qəribənə gəlir, iki dənə hədis. Biz bəzi vaxtlar yolla gedirik, görürük bir nəfər, məsələn, şərabxor, bağışlı ifadəyə görə. Yıxılıb qalıb yerdə, baxırsan ona, sən nə bədbəxt insandır bu insan. Niyə? Çünki şərab içib, düzdürsən. Amma xəbəri yoxdur ki, hədislərdə buyurulur, yalanın günahı şərabdan pisdir. Özü ondan böyük günah eləyir, öz gününə yanmır. Fulan kəsin gününə baxır, ürəyə ağrıyır. Fərqi yoxdur, bəzi insanlar var, vəziyyətdən çıxmaq üçün yalan danışır. Olmaz. Günahdır, olmaz. Xanım var, həyat yoldaşına yalan danışır. Olmaz. Bu yalanın ömrü azdır. İnsanı bərbad günü qoyar. Xüsusilə Allaha yalandan and içir. Cürət o qədər eləyib ki, Allaha yalandan and içir. Kökü bilirsən necədir? Əvvəl-əvvəl and içməzdir. Birinci ki, adi yalanlara başladı, get-gedə bu artdı, artdı, indi Allaha da yalandan and içir. Lap əvvələ də qayıtsam, hədislərdə var ki, zarafatla belə yalandan danışmıyor, zarafatla. Əvvəli zarafatla başlayıb, sonra çevrilib həqiqətə, ondan sonra da gedib Allaha yalandan içir. İmam Həsən əleyhissalamın dövründə oldu bu hadisə. Biri gəldi İmam Həsənə, dedi, 1000 dirhəm mənə borcdursan. Dedi, mən sənə borcum yoxdur. Dedi, borcdursan yalanla. Dün insan nə həddə çatır, məsuma gəlir, deyir ki, sən mənə borcdursan. İmam Həsən dedi, gəl gedək qazinin yanına. Qazı da şüreyh idi. Allah lənət eləsin. Gör, İmam Həsən kimi gəlir qapısına, neynəsin? Gəldi şüreyhin yanına bunlar ikisi.
Şurayı hakkında bir bak danışarım. Geldiler ikisi. Diyandılar orada. Şurayı imam etsene dedi ki, sen borçlusan buna. Dedi, yok. Dedi, and iç. Dedi, ben and içmeyeceğim. O and içsin. Dedi, sen and iç. Şurayı indi buna başa salı ki, böyle and iç. İmam etsene dedi, dedi, yok. Dedi, ben necə diyeceğim, öyle and içsin. Dedi, yok. Dedi, ben söz ve söz deyirəm, böyle and içkinə. Dedi, buyur. Dedi, bax dinən billahi. Dedi, billahi. Yani and olsun Allah'a. İnne ləkə aleyyə həzə. Sən Həsən, mənə borucdusan. O da bu sözləri təkrarladı. Dedi, xuzil əlif. And düşdün. Dedi, hə, götür bu mini. Götürdü. Deyirlər, mini götürən kimi çevrildi ki, geçsin, iki attım, üç attım yıxıldı yerə. Gəldə baxla, gördü, öldü. Ömrünü Allah elə aldı. Çox çəkmədi. Yalanlıdır. Belə azaldır insanı. Günah bax budur. Günah bizim hər şeyimizi alır əlimizdən. Ömrümüzü də alır əlimizdən. Hər şeyimiz. Çalışaq bu günahdan uzaqlaşaq onu. Çalışaq bu günahlardan xüsusi insanların yanında yox. Bəzi vaxtlar insan yoxsa ruhanın yanında o dilinin iffəti var. Qoruyur. Amma ruhani olmayanda başlayar. Şükür Allah, heç olmazsa yenə də ruhaniyə ehtiram edir. Şükür. Amma yenə də burada fərq yoxdur ki, Allah mənə baxır axı. Ruhaniyə ehtiram gözəldir. Mənim kimi günahkar bəndələr gəl eləsin. Amma bu bir yerə aid olmamalıdır. Mən bir dəfə dostlarla gedirdim, bir rayona gedirdik. Özləri də desəm burada oturub xütbədə. Bunlar mənim yanımda sağ olsunlar. Biraz ehtiram eləyirdilər, zarafat çox eləyə bilmirlər. Mömin adamdılar. Çox zarafat eləyə bilmirdilər. Mən də başa düşmürəm, bunlar nə istəyir, bunların canının dərdi nədir. Mən istədim biraz gözümü yumam. Biraz yatmaq istədim, da yorulmuşdum. Allah şahidi bir gözümü yumdum, bir dəqiqə keçmədi, hiss elədim. Gördüm, biri baxdı mənə, qayıtdı, gözünüz aydın, yatdı. İndi istəyirəm gözümü açım, utanıram. Yarım saatdir bunlar zarafat eləyir. Yox, hər şey yerindəyir, günah eləmirlər. Bunlar yarım saatdir zarafat eləyir, mən də yarım saatdir gözümü də yuxu da getmir, açı da bilmirəm. Axır, bir ay keçdi üstündən çağırdım onları, ürəyimi saxlaya bilmədi. Dedim, o, mən eşidirdim, bunları elə bilmir, eşidirdi. Digər günahlardan da biri ki, insanın ömrünü qısaldır, zinadır. Bağışla. Zina, yəni qeyri-qanuni əqd. Qeyri-qanuni əqd. İnsan gedir, günah eləyir. Çox diqqətli olsun gələ insan. Olduqca. Allah özü deyir, bir insan zina eləsə, altı bəlanı göndərəcəm ona. Üçün dünyada, üçün ahirətdə. Ya Rəbb aləmin, onlar nələrdir? Bir, deyir, üzünün nurunu alaram əlindən. Nuraniyyət olmaz. Zülmət olar. Üç buyurur, apararam, axırda atarım onu cəhənnəmə. Bir tövbə eləsən, Allahdan bağışlanmaq diləsən, o heç qiymətli insandayım. Bir də var, yox, davam eləyir. Davam eləyir. O günah gedir. Bilirsiniz, yer var, yer. Neçə yerdə nal eləyir, neçə yerdə edir, bilirsiniz. Beş yer deyiblər, üçün deyirəm sizə. Onları hey fikirləşdim deyim, gördüm, alınmır. Xütbədə eləyə bilmirəm, deyə bilmirəm onlar mən. Birinci budur. Nahaqdan ki, qan tökülür yerə, bir dənə qan düşdü yerə nahaqdan. Yer onda nalə eləyir. Deyir, ay məl onlar, niyə nahaq yerə bu qanı tökdüz? Niyə Əli Əsxərin qanı düşə yerə? Niyə İmam Hüseyin ağanın qanı düşə yerə? Yer nalə eləyirdi. O
O çar şimir ona eşitmirdi. O çar eşitmirdi ona. Yer ağlayırdı ki eləmə bunu, bu qanı tökmə yerə. Olmaz bu qanı tökmə yerə. Biri budur. İkinci budur. Süb namazı ilə, vaxtı ilə günəş çıxan arada insan yatır süb namazını qılmır. Yer nalə eləyir ki, bu niyə süpü qılmadı? Eşidən olur, bəli olur. Nalələr eşidənlər var. İkinci nalə eləyir ki, bu niyə axı mənim ağuşumda süpü qılmadı? Bu iki. Üç də budur, bir insan zina eləyir. Sonra gəlir evə, qüsül alır. Qüsül alanda qətrə ki düşür yerə damlalar, yer başlayır nal eləməyə. Deyir, olmazdı bu. Allah sənə niyə axı buna icazə verməmişdi? Niyə bu haram eləyirsən, deyir. Axı bu günah idi. Niyə eləyirsən? İnsan var, deyir, axı mən necə eləyim? Və zinanın amilləri var. O amillər səbəb olur ki, insan günah eləyir. O amillərdən biri gözəllikdir. Cavana ki, Allah gözəlliyi verib, su istifadə edir gözəlliyindən. Xanım da gələk diqqətli olsun. Gözəllik versə Allah ona gələk o gözəlliyin Allah siyan kimi saxlamalıdır. Kişi də o cürlə. Gözəlliyindən su istifadə eləməsin. O gözəlliyi Allah bir an istəsə alar əlindən. Bir an. Çətindir Allaha. Gözəlliyi alar, eləyər bir kifir insan. Qutardı, getdi. Gələk cavan gözəlliyindən su istifadə eləməsin. Cavanlığından su istifadə eləməsin. İkinci budur. Baxmaq. Göz ki, baxdı, cavabı gələcək. İnsan ki, harama baxdı, bunun cavabı gələcək. Pis günah gələcək arxasıca. Diqqətli olsun. Və üçüncüsü nədir bu günaha səbəb olan amillərdən? Bu sosial şəbəkələr. Bir dəfə toxunmuşam, yenə toxunacam. Oy, cama baxırsan, cavanın ömrü elə orada keçir. Gecə üçə icən orada yazışır. Bəzi xanımlar da. Bağışlayın mənə, çox üzr istəyirəm sizdən, mən məcburam bu xütbələr eləməyə. Sonra da deyir, süb namazına dura bilmirəm mən, neyiniyə? Üçdə yatma, bu telefonu qoy kənara. Ya danışır, başlayır naməhrəm ondan danışmağa. Ərli xanım, Allah uzaq eləsin. Haramdır, danışmasın. Sonra səbəbi nə olur? Sonra səbəbi bu olur ki, başlayır, birinci söhbət belə gedir. Bacı qardaş kimi danışırlar. Sonra dost olurlar. Sonra başlayır bu dərdlərin danışmağa, həyat yoldaşım mənə əziyyət verir. Qulaq asın. Əziyyət verir mənə. Bu da başlayır onu tərifləməyə. Sonra qəlbi bağlanır ona. O ki, qəlb bağlandı naməhrəmə, Allah həyat yoldaşının məhəbbətini çıxardır bunun qəlbinə. Sonra gəlir evə həyat yoldaşı, bir dənə xırda məsələ eləyən kimi başlayır söhbət salmağa xanım. Söhbəti böyütməyə. Saat məsələn, 10-da gəlib, niyə gec gəlmirsən? Bu vaxtəcən 12-də gəlsəydi deməzdi. Bəhanə eləyir ki, ayrılsınlar. Kişi də bu tərəfdən. Kişi də danışır, adım bilmirəm nə qoyub. Daha biraz bəsdir. O əql ki var, mən bilən birazca, yəni daha çox olub. Başqaları da başqa söz deyir. Ömrü onun üçün verməyiblər Allah, insana onun üçün verməyib. O da başlayır danışmağa, onun da məhəbbəti artır başqa xanıma, başqa xanıma ki məhəbbəti artdı gəlir evə. Sonra başlayır həyat yoldaşına köbut-köbut danışmağa. Ayrılmaq istəyir. Biraz da köbutluğu da keçirsən, həyat yoldaşın vurur.
Sonra da xanım Zəhranın adı gələnə deyir, Zəhra sənə canım qurban, Zəhra xanıma elə can lazım deyil. O əllə ki vurur, sonra da əlin qaldırır, Allah Allah deyir, xanım Zəhranın əmanətin vurur, xanım Zəhraya elə can lazımdır. Bunlardır, möminlər diqqətli olsunlar, deməsinlər qiyamətdə deyilmədi, deyildi. Deyildi. Bunların köküdür, bərbad günə qoyub, bugün boşanmalar ki artır günbə gün, onların amillərindən bu dediyimdir. Biri budur, sosial şəbəkələrdir. Xahiş edirəm sizdən, mən burada danışıram, xanımlardan da xahiş edirəm, sizdən da xahiş edirəm. Gedin, təbliğ edin bu mövzuları, çox xahiş edirəm sizdən. Xanımlara da deyirəm, xanımlara. Qardaşlarıma da deyirəm. Bunlar burada dəfin olmasın bu söhbətlər. O günaha aparır insanı get-gedə, bərbad günə qoyur insanı. Çox pis günahdır, Allahın qəzəbi var. Xanım da diqqətli olsun. Allahın bir neçə yerdə qəzəbi şiddətlənir, bir neçə yer var. Onlardan biri budur, deyir, bir xanım ki, ailəlidir, amma gözü naməhrəmə baxır. Gözü ki, naməhrəmə baxdı o xanımın, Allahın qəzəbi şiddətlənir ona qarşı. Yəni, qəzəb ki, şiddətləndi, insan oldu bədbəxt. Amma o günahdan uzaqlaşa, heç kəs məyus olmuyor, məsələn. O günahdan, məsələn, həyatında bəzi günahlar olubsa, ondan istiğfar eləyə Allahdan bağışlanmaq deyə. Allahın qapısı açıqdır, bağlı deyin. Getmək lazımdır. Sonun deyirəm sizə. Gəldi bir nəfər cavan idi, gəldi durdu Peyğəmbərin qabağında. Ya Resulallah, olar sənə bir söz deyim, dedi cavan deyil, nədir? Dedi, ya Resulallah, inni uhibbu zina. Bağışla məni Peyğəmbər. Dedi, nədir? Mən bu günah ki adını çəkdim, o günahı çox sevirəm. Gör, nə həddə çatır, Peyğəmbərə gəlir, deyir, dərdin danışır. Neyniyim, ya Resulallah? Peyğəmbər baxdı ona. Baxandan sonra əlin gətirdi, qoydu cavanın sinəsinə. Vay, o əl ki sinəyə deyə, o sinə nə olar? O sinə cənnət olar. Bir dənə əli gəl adamın sinəsinə deyə. Əlin qoydu, ondan sonra buyurdu, Allahumma, ya Rəbbəl aləmin. Bu cavan yazıqdır. Ömrüm bərbad edib qapıma gəlib. Təhər qəlbəhu. Bunun qəlbin pak elə. Vəhvir zənbəhu. Günahın bağışlan. Vəhəssin fərcəhu. Bunu o günahdan uzaq elə. Əl sinədə dualar deyir. Əlin çəkən kimi baxdı Peyğəmbərə. Neynə dön mənə? Ya Resulallah. Peyğəmbər neynə dön mənə? İnni ləəqbəzu zina. Mənim bu günahdan çox acığım gəlir. Bir yağ məhəbbətlə gəlmişdi. Acığım gəlir. O qəlb ki deydi sinəyə, günahdan insan acığı gəlir. Nə ola bir dənə dövrün imamı? Gələ əlin qoya sinədin üstünə. Heç ağa dua deləmə. Hə bir dənə qoyasan. Heç ağa qoyma. Mən gəlməm. Sən adından deyirəm. O əlindən öpərəm. Yox ağa. Mənim bu ağzım hara günahkar. Sənin əlindən öpmək yox. Heç ayağından öpmək utanaram. Ayağı qoy, oradan çək. Dodaqlarımı qoyaram, sən qoyduğun yerə öpərəm. Təki, təki biz də imanla yaşayaq. Allahumma inna